Gedəbəy dağlarından güc, bərəkətli torpaqlarından halallıq öyrənən Elvin Mustafayev 1993-cü ildə Çalburun kəndində doğulub. 27 sentyabrda könüllü olaraq döyüşə yollanıb. 27 yaşında elə doğum günündə, yəni 27 oktyabrda Füzuli Xocavənd ətrafı döyüşlərdə şəhadət zirvəsinə yüksəlib. Döyüş barədə danışmağı sevməyən, narahat olmayın, hər şey yaxşıdır deyən şəhidimiz ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medalı ilə təltif edilib. Əsgərlikdən gələndən sonra bir iki dəfə gəndə yarışında, Türkiyə yarışında yenə ikinci yerlərə çıxdı. İndi də əsgərliyə gedəndə də, indi müharibə devrimizə də gedəndə elə hası həməşə deyirdilər ki, kim getmək istəyir, həməşə sənənlə ikisi də deyirdi birinci biz. Mən gözlürüm ki, mən də gedəm, mən də çağıracaq, mən də nə alınmadı, mənə qismət deyilmiş getmək, döyüşmək mənə qismət deyilmiş. Ancaq o böyük zirvə o qardaşıma qismət imiş ki, o şəhidlik zirvəsinə ucaldı. Həmişə qurur duymuşam, indi də qurur duyuram ki, yəni belə qardaşım var. Ona da hisslənirəm ki, arxam dayağımız hamımızın. Arxamız dayağımız idi. Çətin gündə həmişə yanımızdı. İndi yoxdur. O döyüş yoldaşları söylür, deyir orada da həmişə Elvin həmişə döyüşmək olanda, harası getmək olanda, nəsə komandir kimi tələb eləyəndə ki, döyüşdür, kim getmək istəyir, Elvin hamıdan birinci çıxıb deyərdi ki, mən gedək döyüşək, torpaqlarımızı azad eləyək. Elvindən yadigar qalan qol saatı da şəhidimizin dünyadan köçdüyü dəqiqələrdə susub. Füzuli Xocavənd ətrafı döyüşlərdə bir qəlbin də döyüntüsü sustu. Sustu ki, minlərlə qəlbin döyüntüsünə yol açsın. Bu yol zəfər yolu idi. Bu yolda biz çox qəhrəmanlarımızı tanıdıq. Həmin qəhrəmanlar ki, tarixə qızıl hərflərlə adını, şəhadətini döyüş yoluna yazdı.